Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində tam mərkəzdə yerləşir. Prospekt yolun kənarında yerləşir. 14 mərtəbəli binanın 10-cu mərtəbəsidir. Yer çəkən mənzildir. Tam əşyalı şəklində satılır. Mənzilimizin qonaq otağını sizə təqdim etdim. Təmir də müasir təmirdir. Mənzildə nə görsə bütün əşyalar mənzildə qalacaq. Burada eyvanı yerləşir. Tam şəkildə təmir olunub. Qarşısı açıqlıqdır. Belə bir geniş qonaq otağı. Ümumi sahəsi 100 kvadratdır. Yer çəkəndir və bütün əşyalarla birlikdə satılır. Buradan da eyvandan çıxışı var. İstipoldur, qranit olan hissələr. Tam yaşayışlı bir binadır. İpoteka yararlı bir mənzildir. Binanın iki sürətli lifti, 24 saat mühafizə xidməti, giriş qapısı seyf qapıdan ibarətdir. İstipol xətti burada yığılıb. Belə bir dəhlizi var mənzilimizin. Burada isə ikinci otaq yerləşir. Tam hazır bir mənzildir. Dərhal alıb köçüb yaşaya bilərsiniz və burada ikinci eyvanı yerləşir. Gördüyünüz kimi yer çəkən mənzildir. Mərkəzi yol görünür buradan. Birbaşa prospektə baxır. Qarşısı açıqlıqdır ki, 9 saylı məktəb və Təzə Bazar buradan görünür gördüyünüz kimi. Üçüncü otağı sizə təqdim edim. Hər bir otaqlar tam hazırdır. Mebel dəstinə qədər burada quraşdırılıb. Buradan da çıxış var. Və sanitar qovşaqları qeyd etdim ayrı-ayrılıqda və bütün aksesuarlar da quraşdırılıb, asma tavanla yığılıb. Burada isə ikinci sanitar qovşağı. Və burada əlavə bir otaq da var. Paltar yan maşın burada qoyulub və buradan da necə istəsəniz elə də istifadə edə bilərsiniz. 100 kvadratdır. Yer çəkən bir mənzildir. Qiymət 170 min manatdan ibarətdir və ipotekaya yararlıdır. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Bu günə bu qədər. Sağ olun.